Bu gün aktrisa Xanım Qafarovanın vəfatından 6 il ötür. İqaz xəbər verir ki, qızı Gövhər Qafarova anası ilə bağlı paylaşım edərək bunları yazıb. Bu gün anamın ölümündən 6 il keçir. Allah səni rəhmət eləsin. Kaş indi yanımda olardın. Səni qoxlayardım. Səni öpüb qucaqlayardım. Səni unutmamışam. Hər zaman qəlbimdəsən. Nur içində yat, əziz anam. Hər zaman çalışacağam ki, sənə layiq övlad olum.